başım əslində döndü mənim. Keşk ayağı qırılıydı. Hamilə qadın da ahını, günahını almazlar əslində. Bitti. Mən bir daha da bu səhniyə çıxmaq istəmirəm. Qarşınızda olduğu kimi olan və sirsiz İradə İbrahimova. Onun etiraflarını eşidib, bəlkə də inanmayacaqsınız. Popülerim artık çok popüler, hem havalı hem yanar döner. Parayı da buldum bir şekilde, doldu da taştı elimdekiler. Mən səhniyə gələndən sonra mənə sual verirdilər ki, İradə, bax, gəlmişsən, sən elə bilirsən, hamı səni istəyir ki, sən gəldin səhniyə. Əslində deyirlər ki, ay Allah, gəldi, yerimiz dar oldu. Valla, mən bunlara inanmaq istəmirəm, amma bu doğrudan da belədir. Əslində doğrudan gördün belədir. Sən bunu hiss elədin, bax, gəldin, arada gəldin. O, qoyub getdiyin o səhnə var idi, belə deyim də mən. O səhnəni qoyub getmişdin. Gəldin, nə gördün, nə dəyişikliklər var idi? Yəni, 360 dərəcəlik bir dəyişiklik var, elə deyim. Sən, yəni mən çizgimi, mən yolumu dəyişdirmədim. Mən necə idimsə, elə də qaldım. Sadəcə olaraq mən gələndə böyük bir ajotaj şey oldu ki, İradə arıqlayıb, dəhşət xəstədir, İradə xəstəlik keçirir, çox ağır. İradə xəstədir, İradə niyə belə arıqlayıbdır, görəsən dərdim var, yoldaşından mı ayrıldı, gəldi, filan oldu, belə şeylər deyəndə məyus olur insan, deyirsən ki, ay Allah, bu qədər əziyyətin heç nədir. Amma bunlar da bu işin bir parçasıdır. Deyəm, 22 yaşım olsaydı, 23 yaşım olsaydı, necə ki bunları yaşamışam, hər halda küsərdim. Deyərdim ki, bitti, mən bir daha da bu səhniyə çıxmaq istəmirəm. Danışanlar, deyənlər, danışsınlar, bunlar onsuz da deyir ki, ağız deyir, torba deyil ki, tikəsəm. Mümkün deyil insanların ağzını bağlamaq. Nə istəyirlər eləsinlər, nə istəyirlər danışsınlar. Mətanətin verilişinə çıxanda, ATV-də, orada başım əslində döndü mənim. Təbii ki, mən bunu insanlardan durub efirdə, mən hamiləyəm, hamiləyəm deyib çıxmaq istəmədim. Orada mən başım döndü, özüm-özümü zorla-zora saxladım. Ay, yaxşı oldu, düşdü. Keşk ayağı qırılıydı. Ay, keşkə belə olur. Bir də mən hamiləyəm. Hamilə qadın da ahını, günahını almazlar əslində. Bu dedikodlar məni yerlərə vurmaz, xəstə eləməz, depressiyaya soxa bilməz. Mümkün deyil. Mən səhnəyi kənara qoysam səhnəni, əli də, ipək də məni qınıyar ki, ipək də görəm ki, hardasa həvəsi var, mahnılarımı bilir, bilmirəm, istər-istəməz məsafə də olsa, uzaq da olsa, ağlında tutur, yəni fəxr eləyir ki, arada sırada bir də görsən, deyir ki, mən də müğənni olacağım. Nə geçər seninlə, nə fırtınalar geçmədi, kimsəyə boynumu bükmədi. Dodağını silikon eləmək ayıb deyil, arvadını reklam eləmək belə selfilər çəkib. Keçmişini unudubdu. Kiralıq damat deniyordu bana. Bir başımı qaldırıb baxacaqsan, kime nə deyirsən. Sən pulla tutmuşsan, Ceyhunu? Bu indi düz deyəndə axı.